Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Kadrlarda gördüyünüz bu qəhrəman Valeh Bədalovdur. O, Şuşa uğrunda gedən döyüşlərdə şəhid olub. Valeh Bədalov Şuşanı azad edən 300 Spartalıdan biri idi. Nur içində yat şəhidim, yerin cənnət olsun. Şuşaya komendant təyin edildi. Şuşa şəhər polis bölməsi artıq Şuşa şəhərinə köçürülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətində məlumat verilib. Məlumata görə Prezidentin Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərdə müvəqqəti xüsusi idarə etmənin təşkili haqda fərmanına uyğun olaraq Daxili İşlər Naziri Vilayət Eyvazovun əmri ilə işğaldan azad edilən rayonlara polis şöbələri köçürülür. Məlumata görə Şuşa şəhər polis şöbəsinin rəisi şəhər üzrə komendant təyin olunub. Azərbaycan Respublikasının inzibati ərazi bölgüsünə müvafiq olaraq polis şöbələri müvəqqəti komendantlar kimi hər rayon üzrə xüsusi idarə etməni həyata keçirəcək deyə məlumatda qeyd olunub. Bu arada Şuşa şəhərinin yeni görüntüləri yayılıb. Ermənilərin bərbad hala saldığı Şuşadakı Gövhər Ağa məcidi hərbiçilərimiz tərəfindən təmizlənir. Həmin görüntüləri sizə təqdim edirik. Verin o şərəf, mənə də qismət olsun. Verin, verin, mənə də çəkin. Amin, amin inşallah. Amin. Yaşasın Azərbaycan. Yaşasın Sıxıstan. Bu tərəfdə təmizləyə bilərik. Bəhruz, gəl yerə şəkilini toplayım. Da, çəksən? Sosial Tədqiqatlar Mərkəzinin rəhbəri Zahid Oruc bugün briefing keçirib. O, hamını maraqlandıran Laçın dəhlizinə kimin nəzarət edəcək sualına cavab verib. Onun sözlərinə görə, Laçın dəhlizində təhlükəsizliyin təminatı Azərbaycanın səlahiyyətindədir. Bu, o deməkdir ki, Dövlət Sərhəd Xidməti Azərbaycanın bütün sərhədlərində vətənin keşiyini çəkə biləcək. O, bildirib ki, Laçın tam azad olunandan sonra Azərbaycan Dövlət Sərhəd Xidməti müstəqilliyimizin 30 ili qarşısında ilkə imza atıb. Bu o deməkdir ki, Ermənistandan Azərbaycan ərazisinə şərt adı Qarabağ rayonu olan bölgəyə gələcək müdaxilə nəzarət altındadır. Laçının tam azad edilməsindən sonra Dövlət Sərhəd Xidməti ilk dəfədir ki, Azərbaycanın ümumi 3360 km olan bütün su və quru sərhəddində vətənimizin keşiyini çəkə biləcək deyə deputat bildirib. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Türkiyənin Dağlıq Qarabağda ortaq sülh məramlı missiyasında təmsil olunacağını bildirib. Anadolu Agentliyi xəbər verir ki, Akar bu barədə Türkiyə Böyük Millət Məclisində Milli Müdafiə Nazirliyinin 2021-ci il üzrə büdcə müzakirəsində bildirib. Nazir qeyd edib ki, Türkiyə, Azərbaycan, Ermənistan və Rusiya arasında əldə olunan atəşkəs razılaşmasının icra olunmasına nəzarət etmək üçün ortaq sülh məramlı missiyası təmsil olunacaq. 1960 rus hərbiçisi bölgəyə artıq göndərilib, eyni sayda türk əskərlərinin bölgəyə gəlməsi də planlaşdırılır. Toplam 4 nəzarət, 16 müşahidə postları yaradılacaq. Dekabrın 12-sindən başlayaraq rus və türk hərbiçiləri burada dövriyə edəcək. Bölgədə bir dənə də olsun erməni hərbiçi olmayacaq. Bölgədə özəlliklə ermənilərin sıx yaşadığı yerlərdə təhlükəsizlik və əsayiş türk və rus hərbiçiləri tərəfindən təmin ediləcək. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Türkiyənin heç bir sülh məramlısı Qarabağa göndərilməyəcək. Rusiya Xarici İşlər Nazirinin başçısı qeyd edib ki, Türkiyəli müşahidəçilərin fəaliyyəti Azərbaycanda yerləşən monitoring mərkəzi ilə məhdudlaşacaq.
Rusiya Prezidenti Vladimir Putin Dağlıq Qarabağda sülhün dəstəklənməsi ilə bağlı tədbirlər haqda fərman imzalayıb. Rusiya Prezidenti ildə 2 dəfədən az olmayaraq Dağlıq Qarabağdakı sülh məramlarının rotasiyasının keçirilməsi ilə bağlı Müdafiə Nazirliyinə artıq tapşırıq verib. Bu arada Dağlıq Qarabağa yerləşdirilən sülh məramlı kontingentin xərcləri Rusiya hökuməti tərəfindən qarşılanacaq. Rusiya Prezidenti Putin bununla bağlı noyabrın 10-da fərman imzalayıb. Fərmanda deyilir ki, Rusiya Federasiyasının hökumətinə sülh məramlı kontingentin fəaliyyətinin həyata keçirilməsi ilə əlaqədar yaranmış xərclərin təyin olunmuş qayda üzrə maliyyələşdirilməsi, kontingentə daxil olan hərbi qulluqçuların maddi təminatı və onlara pul məvaciblərinin ödənilməsi nəzərdə tutulur. Sənədin 5-ci bəndində həmçinin qeyd olunur ki, Rusiya Federasiyasının qanunvericiliyinə əsasən sülh məramlıların ailə üzvlərinə də əlavə zəmanət və təzminatlar veriləcək. Qondarma rejimi Nədliyyə Naziri Siran Avetisyan istefa verib. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, 4 iyundan dırnaqarası vəzifəni tutan Avetisyan bu barədə özünü Facebook səhifəsində yazıb. Stat, bu qərar mənim siyasi baxışlarımla əlaqədardır. Artıq Arayik Arturyana bununla bağlı məlumat vermişəm. Statın sonu. Ermənistanda hərbi vəziyyət vaxtı kütləvi ixtişaşların təşkilində və dövlət sirlərinin yayılmasında ittiham olunan 10 keçmiş yüksək vəzifəli məmur və müxalifət liderləri həbs olunub. Həbs olunanlar barədə Ermənistan kütləvi informasiya vasitələri siyahı yayıb bildiriblər ki, həbs olunanlar arasında çiçəklənən Ermənistan partiyasının lideri Qagik Tsarukyan, Ermənistanın keçmiş prezidentinin məsləhətçisi Qarnik İsaqulyan, politolog Süren Sürenyans, jurnalist Gegam Manukyan, məşhur idmançı David Ambartusyan, Ermənistan parlamentinin keçmiş vitse-spikeri Ara Sakyan, Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Artur Vanisyan, ex-spiker Eduard Şarmazanov, politolog Artur Qazinyan, deputat İşxan Sagatinyan, Gürcüstan erməni aktivistlərindən Vahan Çaxalyan da var. Artıq bütün dünya koronavirus pandemiyasının ikinci dalğasını yaşayır. Aylar öncə həkimlər havaların soyuması ilə əlaqədar payız-qış aylarında yoluxmaların kəskin artacağını demişdi. Yekun statistikaya əsasən Azərbaycanda indiyədək ümumilikdə 70216 nəfər koronavirus infeksiyasına yoluxub. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə onlardan 51986 nəfər müalicə olunaraq sağalıb, 905 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 17325 nəfərdir. Bugün Azərbaycan Respublikasının əsas qanununun, Konstitusiyanın qəbul edildiyi gündür. Hazır ki, Konstitusiya 12 noyabr 1995-ci ildə ümumxalq referendumu vasitəsilə qəbul edilib. Bu, Azərbaycanın müstəqilliyini bərpa etməsindən sonra ilk konstitusiya idi. Azərbaycan dövlətinin birinci konstitusiyası 1921-ci il mayın 19-unda, birinci İmum Azərbaycan Sovetlər qurultayında qəbul edilib. Azərbaycan SSR konstitusiyasının 1921-ci il SSR konstitusiyasına uyğunlaşdırılmış yeni versiyası 1925-ci il martın 14-ündə. 4-cü İmum Azərbaycan Sovetlər qurultayında qəbul edilib. Azərbaycan SSR-nin 1978-ci il aprelin 21-də qəbul edilmiş son konstitusiyası SSR konstitusiyasına uyğunlaşdırılmış olsa da müəyyən özünə məxsusluğa malik idi. Azərbaycan Respublikası müstəqilliyini bərpa etdikdən sonra yeni konstitusiya layihəsi üzrə ciddi iş başladı. 1994-cü ildə Prezident Heydər Əliyevin sədrliyi ilə Konstitusiya Komissiyası fəaliyyətə başladı və layihə 1995-ci ildə ümumxalq müzakirəsinə verildi. 1995-ci il noyabrın 12-sində ümumxalq referendumu ilə Azərbaycan Respublikasının ilk konstitusiyası qəbul olundu. Azərbaycanın yeni konstitusiyası 5 bölmədən, 12 fəsildən və 158 maddədən ibarətdir. Konstitusiyaya 24 avqust 2002-ci ildə, 18 mart 2009-cu ildə və 26 sentyabr 2016-cı ildə referendum yolu ilə əlavə və dəyişikliklər edilib. 1996-cı il fevralın 6-sında Prezident Heydər Əliyevin sərəncamı ilə noyabrın 12-si Konstitusiya günü elan edilib.
Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.